maliyyə ixtisası 3-cü kursa təhsil alıram. ACA kursları barədə 2-ci kursda tələbə yoldaşlarımdan məlumat aldım və Azərbaycanda bu kursu tədris edən təlim mərkəzlərinə maraqlanmağa başladım. Qarşıma ESTAR çıxdı və seçimimdən çox məmnunam. ESTAR kurslarında F3 mühasibat üzrə təliminə hazırlaşdım və nəticədə imtahana daxil olaraq 90% nəticə əldə etdim. Nəticəm Azərbaycanda F3 üzrə yüksək nəticələrdən biridir və mən bu nəticəmi müəllimlərimə, həmçinin çəkdiyim böyük zəhmətə borcluyam. Ümumiyyətlə, hər bir uğur əldə etdikdən sonra onun üçün çəkilən zəhmətin nə qədər dəyərli olduğunu anlayırıq. Bundan əlavə, ESTAR kurslarında F3 təliminə hazırlaşdığımız zaman aparılan intensiv testlər, intensiv sınaq imtahanları həm tələbənin motivasiyasını qaldırır, özünə inamını artırır. Bundan əlavə, nəticənin yüksək olmasına böyük təsir olur. Həmçinin sonda bir şey qeyd etmək istəyirəm. Ən yaxşı nail olmaq üçün ən yaxşını seçmək lazımdır. Buna görə də ESTAR kurslarını seçməyə dəyər.